Rəsmi Bakı bilirdi ki, 44 günlük müharibədən sonra Qarabağa tam sahiblənmək üçün Ermənistanı Qarabağla birləşdirən Laçın dəhlizinin nəzarətə götürülməsi həyata əhəmiyyət daşıyır. Çünki dəhliz Laçın şəhərinin içindən keçir. Ona görə də Prezident İlham Əliyevin prinsipiallığı sayəsində Laçın şəhərinə girmədən Qarabağa gedən yeni yolun 3 il ərzində çəkilməsinə dair 10 noyabr sənədinin qarantı Rusiya ilə razılıq əldə edildi. Və bu razılığa əsasən bölgədə qanunsuz məskunlaşan ermənilər 2022-ci il avqustun 26-sında Laçın şəhəri, daha sonra Zabux və Sus kəndlərini boşaltmalı oldular. Beləliklə də Azərbaycan Laçın şəhəri və Laçın dəhlizi üzərində tam yurisdiksiyasını bərpa etdi. İkinci Qarabağ müharibəsi başa çatan kimi dərhal mən göstəriş verdim ki, yeni yolun marşrutu və bütün texniki parametrləri müəyyən edilsin və bu işə biz tezliklə başlamışıq və bunu bir il yarım ərzində həll eləmiş. Yəni Laçın şəhərindən yan keçən yeni yol çəkildi və keçən ilin avqustun əvvəlində, daha doğrusu avqustun ikisində yol istismara hazır idi. Və biz Rusiya sülh məramlı qüvvələrinin komandanlığına xəbər göndərmişdik ki, artıq onlar öz postlarını o vaxtki marşruttan çıxarıb yeni yola keçirsinlər və avqustun 5-inə qədər biz Laçın şəhərinə və Zabux və Sus kəndlərinə girməliyik. O vaxt bizim nümayəndələrimizlə təmasda olan Qarabağ ermənilərinin nümayəndələri bizdən xahiş eləmişdilər ki, vaxt verin, biz avqustun 25-inə qədər özümüz bu məsələləri həll edərik. Orada qanunsuz məskunlaşmış erməniləri o kəndlərdən, Laçın şəhərindən və Zabux Sus kəndlərindən çıxaracaq və beləliklə məsələ rahat şəkildə öz həlli tapa bilər. Mən buna etiraz etmədim. Yəni 20 gün o qədər də böyük fərq eləmir və beləliklə avqustun 25-də Laçın şəhərində, Zabux Sus kəndlərində bütün qanunsuz məskunlaşmış ermənilər oradan aparılan işlərin nəticəsində çıxarılmışdır. Və avqustun 26-sında biz Zabuxsuz kəndlərinə və Laçın şəhərinə qayıtmışıq. Ondan sonra mən Laçın şəhərinə səfər etdim, Azərbaycan bayrağını şəhərin mərkəzində qaldırdım və bəyan etdim ki, biz artıq bu doğma diyarımızda əbədi yaşayacağıq. Bəli, bütün bunlar bizim tariximizdir. Ən yeni tariximiz. Bunları unutmaq olmaz. Bunları daim xatırlamalı və bədnam qonşularımıza, eləcə də ermənilərə bacılıq, xalalıq, bibilik, yaxud babalıq edən bədxahlara da dönə-dönə xatırlatmalıyıq. Qoy hər kəs bilsin ki, Azərbaycan ordusu, Azərbaycan xalqı Laçına bir günlük, bir aylıq, bir illik qayıtmayıb. Bu torpaqlar bizə aiddir və biz də Laçında əbədi yaşayacağıq. Əbədi.
yoktur. Bizim öz yolumuz, öz siyasetimiz, milli maraqlarımız var ve biz hiç zaman bu yoldan dönmeyeceğiz.